Milli Kitabxanada Vətən Müharibəsi Tarixi Şəxsiyyət Faktoru kitabının elmi müzakirəsinə həsr edilən dəyirmi masa keçirildi. Tədbirin əvvəlində Vətən Müharibəsində şəhid olan soydaşlarımızın əziz xatirəsi bir dəqiqəlik sükutla yad edildi. Tədbiri giriş sözü ilə açan Milli Kitabxananın direktoru Professor Kərim Tahirov bildirdi ki, Azərbaycan, Rus və Türk dillərində dərc olunan kitabın ingilis dilində də nəşri ilə bağlı işlər tamamlanmaq üzrədir. Bu kitab Vətən müharibəsi tarixi şəxsiyyət faktoru. Yəni Vətən müharibəsində ordumuzun, xalqımızın, millətimizin, dövlətimizin qazandığı qələbədə şəxsiyyətin payı, yeri, şəxsiyyətin mövqeyi, şəxsiyyətin həyata keçirdiyi müxtəlif gedişlər, ideoloji, diplomatik, siyasi və digər gedişlər. Və bütün bunlar hamısı bu kitabda çox gözəl şəkildə əhatə olunur. Bu kitabı Bakı Şəhər İcra Hakimiyyətinin dəstəyi ilə Azərbaycan Milli Elmlər Akademiyasının Tarix İnstitutu bu kitabı hazırlayıblar. Çox samballı bir kitabdır. Bu kitab bugün sizlərə 3 dildə təqdim olunur. Müzakirələrdə çıxış edən Bakı Şəhər İcra Hakimiyyətinin başçısı, layihənin rəhbəri Eldar Əzizov qeyd etdi ki, Vətən müharibəsində qazanılan şanlı qələbə ölkə başçısı İlham Əliyevin dahi intellekti və müdrik sərkərdəlik qabiliyyəti sayəsində əldə olunub. Tədbirdə nitq söyləyən digər çıxışçılar kitabın əhəmiyyətindən danışaraq qeyd etdilər ki, bu kitab nəinki ölkəmizdə, eləcə də postsovet məkanında oxucu və ekspertlərin böyük marağına səbəb olub. Kitabda Heydər Əliyev Fondu və onun rəhbəri, birinci Vitse-prezident Mehriban Əliyevanın azad edilən torpaqların bərpası və inkişafı istiqamətində gördüyü işlər xüsusi yer alıb.